Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün biz sizinlə evdə sadə yolla necə gənc və gözəl təravətli qalacağıq, onu öyrənəcəyik. İndi sizə bir neçə sadə çarələr təqdim edirəm. Bütün qadınlar gənc və gözəl görünmək üçün bir neçə yollara başvururlar. Biz sizinlə sadə yollarla buna nail olacaq. Quru saçlar üçün banan maskası. Bir ədəd bananı yaxşıca əzib, bir çay qaşığı badam yağı ilə qarışdırın. Saç diblərindən başlayaraq aşağıya qədər sürtün, yəni saçların ucuna qədər vurun. 20 dəqiqə saxladıqdan sonra saçlarınızı durulaya bilərsiniz. Başqa bir usul. Bir yumurta, bir xörək qaşığı sirkə, iki xörək qaşığı bitki yağını qarışdırın. Bu qarışımı baş dərinizi ovaraq sürtün. Saçlarınızı darayaraq qarışımın bütün saçlara eyni bərabərdə yayılmasına çalışın. 15 dəqiqə saxladıqdan sonra saçlarınızı yuyun. İkinci çarə. Dərinizi xiyar ilə canlandırın. A, B, C vitaminləri, fosfor, potasiyum, dəmir, maqnezyum, selenium bazası olan xiyar hər cür dəri probleminə yaxşı təsir edir. Susuzluğu yox etdiyi üçün dərinin nəm nisbətini tənzimləyir. Canlandırıcı və yumşaldıcı təsiri var. Dəriniz üçün hər gün bir ədəd xiyar yeyin. Xiyarın qabığını biraz qalın kəsib dərinizə sürtün. Üçüncü çarə, qırışlara qarşı meyvə. Tərəvəz, paxlanlar, zeytinyağı və bəzi meyvələr günəş işığına səbəb olduğu mənfi təsirləri aradan qaldırır. Dərini günəş təsirindən qoruyan digər antikanserogen təsirli qidalara balıq, ərik, alma və çay aiddir. Ət, südlü qidalar, şəkər, kərəyağı və margarin çox yeyənlərin üzündə qırışlar çox meydana gəlir. Dördüncü çarə, dodaqlarınızı balla parıldada bilərsiniz. Bal tərkibindəki vitamin, mineral, antioksidant və amino asidlər sayəsində müalicə edici özəlliyə malikdir. Bir fincan badam yağını və yarı fincan bal şanını mikrodalğalı sobada şan əriyənə kimi saxlayın. 2 qaşıq bal əlavə edib qarışdırın və soyudun. Qapalı qablara əlavə edib gündəlik istifadə edə bilərsiniz. 5-ci çarə, quru dərinin dərmanı gül yağı. Yağlı cilt kimi quru cilt də çox problem yaradır. Quru ciltdən şikayət edirsinizsə, gül suyu və gül yağından yararlana bilərsiniz. 3 damla gül yağını 3 damla lavanda yağı ilə qarışdırıb dərinizə sürtün. Dərinizin gərginlikdən xilas olub canlandığını görəcəksiniz. 6-cı məsləhətim isə yaxşı bir yuxudur. Təravətli və gənc qalmaq istəyirsinizsə, dərinizin parlaq olmasını istəyirsinizsə, ilk öncə yuxunuza fikir verməlisiniz. Dəriniz özünü yeniləmək və bəsləmək üçün, dərin bir yuxu üçün gecəni gözləyir. Gecə qan dövranı canlanır və hormonlar sayəsində təkrar nəmlənir. Gecənin dərimizə bəxş etdiyi əsas xidmət sakitləşməkdir. Yəni gün boyunca zərərli təsirlərə qarşı müqavimət göstərməkdən yorulan dəridə yaşanan dartılmalar ortadan qalxır və dəri sakitləşir. Dəyərli izləyicilər, əgər videonu bəyəndinizsə, mənə dəstək olmaq üçün videonu bəyənməyi, dostlarınızla paylaşmağı unutmayın. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkürlər.